Axşamınız xeyir. İyul ayının 3-ün olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, dol düşəcəyi ehtimalı var. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında axşam bəzi dağlıq ərazilərdə havanın yağıntılı keçəcəyi gözlənilir. Temperatur gecə 14-19 dərəcə, gündüz 28-33 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbə rayonlarında gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Havanın temperatur gecə 10-15 dərəcə isti, gündüz 20-25 dərəcə olacaq. Qarabağ və Qərb zonasında gün ərzində bəzi yerlərdə havanın yağıntı olacağı vəd edilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında gecəyə doğru şimşək çaxacağı, yağış yağacağı, dol düşəcəyi ehtimalı var. Temperatur gecə 19-24 dərəcə, gündüz 31-36 dərəcə isti təşkil edəcək. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmailı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda axşam havanın əsasən yağmurlu olacağı bildirilir. Sinoptiklər gecə 15-20 dərəcə isti, gündüz 28-32 dərəcə, dağlarda gecə 8-13 dərəcə isti, gündüz müsbət 18-23 dərəcə isti olacağını vəd edirlər. Mərkəzi Aranda hava günəşli keçəcək. Termometrlər gecə 19-24 dərəcə istini, gündüz 31-36 dərəcəni göstərəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada yağıntısız hava şəraiti üstünlüyü təşkil edəcək. Şərq küləyi əsəcək. Hərarət gecə 19-21 dərəcə isti, gündüz 29-34 dərəcə, dağlarda gecə 15-18 dərəcə isti, gündüz 24-28 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz müsbət 28-32 dərəcə olacaq. Gəncədə gecəyə doğru şimşək çaxacağı, yağış yağacağı bildirilir. Temperatur gecə 19-24 dərəcə, gündüz 31-36 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.